Salam, nəzər mətəndər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. 118242 xanım və bəy var bizim ailənin üzvlərinin sırasında. Hər birinizi salamlayıram, xoş gəldin deyirəm və yeni qoşulanlara da söz verirəm ki, bizə qoşulduqlarına görə peşman olmayacaqlar. Mütləq gələcək nəsilləri onlara dua edəcəklər ki, nə yaxşı gec də olsa vaxtında qoşulduq. Dostlar, deməli bizim məhkəmə prosesimiz davam edir. Bu ictimai məhkəmədir. Mən çalışacağam ki, tərtər işi ilə bağlı aparılan, hazırda 4-5 belə məhkəmə işi aparılır. Baş prokurorluq görünməmiş prokurorluq tarixində hüquqa zidd olan belə bir iş görübdür ki, eyni cinayəti törədən mütəşəkkil dəstə yox. Cinayətkar təşkilatın üzvlərini bölübdür, 3-3-4-ə verir məhkəməyə. Burada da məqsəd ictimai rəyi azdırmaqdır sadəcə olaraq və əsl cinayətkarları gizlətmək, müdafiə eləmək, məsuliyyətdən yayındırmaqdır. Bunu Kamran Əliyev hansı niyyətini eləyir özü bilər. Hər halda mən çalışacağam ki, bütün işlər üzrə paralel olaraq ayrı-ayrı cinayət işlərindən lazım olan ifadələrsə təqdim edeyim. Hökmüsüz qərarı siz verəcəksiniz. Yəni, günahkardır yoxsa yox, rolları siz müəyyənləşdirəcəksiniz, cəzaları mən buradan elan edəcəyim ki, kimə neçə il iş verirəm bir hakim kimi. Dostlar, deməli, belə deyəcəyik, mövzumuza keçməmişdən öncə bəzi məsələləri aydınlığa gətirək. Şilyapa Zahidi deyəsən yenidən tutublar. Şilyapa Zahidi tutublar, mənə müəyyən mesajlar gəlir, mən o mesajları həmişə yaddaşa verirəm ki, sizlərə xatırladan. Deməli, bir zabit qardaşımız yazır ki, salam aleyküm, Qurban bəy, inşallah yaxşısınız, çox sağ olun. Siz hər zaman 2008 deyirsiniz, o hadisələr 2007-dən başlayıb. Mən 2007-ci ildə o regionda xidmət etmişəm. Deməli, apreldə Füzuli rayonunun Kürd Mahmulu kəndinə bir kapitan gəldi. Dedilər, bu kapitanın əskərlərin ermənilərə zorlaşdırıblar. Kapitanın adı Seymur Məmmədov olmalı idi. Hadisələr 2007-ci ilin mart-aprel aylarından başlayıb. Və o zaman korps komandiri də Mahmud Həmzəyev olub. Yaxşı xatırlayıram ki, o zabiti o dürülüşdə çıxarıb ağızdan gələni deyirdi 2007-ci il aprel ayında. Yəni, Mahmud Həmzəyev həmin o Seymur Məmmədov ki, biz dünən fraqmi görsətdi, bizim efirdə danışıbdı o. Yəni, demək istəyirəm ki, bu iş mayıs və hikmətlə bitmir. 2007-dən başlamaq lazımdır. Mən sizin hörməti zabit, rütbənizi deyəcəm, şübhələnələr, belə eləyək. Sizin dediyinizi mən elan elədim, oxudum. Yəqin ki, Kamran Əliyev və Qasım Məmmədov, əgər İlham Əliyev olaraq icazə versə təbii ki, 2007-dən başlayar və başlamalıdır. Dostlar, Şilyapa Zahidi yenidən tutubla bilirsiniz də o günləri xəbər yayıldı ki, Şilyapa Zahidi Tərtər Hərbi Məhkəməsində onun deməli, işin araşdırmasını tapışırlar. Tərtər işləri üzrə qanunsuz hökum sadə və bilə-bilə 1 milyon dollar ya 1 milyon manat qarşılığında qanunsuz hökumlər çıxarıb insanları uzun müddətli azaddan məhrum etmə cəzalarını məhkum edən İlqar Quliyevə vermişdilər. İlqar Quliyev də sən demə əvvəllər bu Dünəm Aliyev Şilyapa ilə Zahid ilə hansısa əlaqələr olub və onu açıb zaldan buraxmışdı. Hətta onun deyəsən yaxın batısı o deyək qovun kimsə ona da bəraat vermişdi məhkəmədə. 60 adam haqqında əzizən vətənlər, hələ bizə məlum olan, yəni dövlətin özünün rəsmi müəyyən etdiyidir. 60 adam haqqında qanunsuz hökum çıxaran adam, onu adam demək mümkündürsə, İlqar Quliyev bu gündə Tərtər Məhkəməsinə sədrlik eləyir və insanların taleyi ilə bağlı qərarlı qəbul eləyir. Belədir, ölkə bu vəziyyətdədir. İlham Əliyevin vecinə deyil Azərbaycan xalqı. Dostlar, deməli, ikinci dəfə tutublar bu Zahid. Nədir onun adı?
Şlyapa zahdiye de böyle. Şlyapa zahdiye. Niye? Birisi niye? O tertede türedilmiş cinayette iştirakçı olduğuna göre yok. Minlerle Azerbaycan asker ve Azerbaycan ordusu minlerle asker ve zabitine işkence verilme prosesinde iştirak ettiğine göre yok katiyen. Eləcə də onlarla əsker və zabitimizin ölümündə, öldürülməsində, vəhşicəsində, işkəncələr nəticəsində öldürülməsində iştirak etdiyinə görə yox. Vətənə xəyanət etdiyinə görə yox. Ümumiyyətlə, orduda törətdiyi cinayətlərə, rüşvət xorluğa, rüşvət vermədə vasitəsiliyə, rüşvət almaya görə yox, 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 yox. Siz tələsmin, Şiləbə zadib istəyir tutublar, Şiləbə zadib tutublar. Aliyyə pul attığına görə. Sən demə, 46 milyon nə qədər pul alıb Atabankdan, Mehriban dədəsinin bankından onu qaytarmayıb, aparıb xərcləyibdir, onu tutublar. Bu ölkədə neynisən elə eləyə bilərsən, istəyirsən minlərlə orada ordumuzun əsker və zabitlərə işkəncə verir, öldür, zorla, lomso, toxu, neysə elə, narato beləmə, sən tutmazlar. Amma Allah eləməsin, birdən çaşıb, Mehriban atarsız, əvuz yıxılar. Eviniz yıxılar. Eviniz dedim, irad bildirir ki, sən niyə belə söz danışırsan. Evinizi yıxarlar. Çırağınızı söndürərlər. Onlar atma olmaz. Ha, öldür, dağı, neysə nələ. Yadma bir məşhur kəlam düşdü dostlar. Bir böyük şəxsiyyət belə bir söz deyibdi. Deyibdi ki, anarxiya olan ölkədə sözündə ehtiyatlı, əməlində qətiyyətli ol. Afşi verin ha. Anarxiya olan ölkədə, diktatur olan ölkədə sözündə ehtiyatlı, əməlində qətiyyətli ol. Çap, dağıt ama ağzından diktatura xoş gəlməyən, mehribana xoş gəlməyən söz çıxmasın. Neysə nədə? Demokratiya qanunsuz olan ölkədə isə sözündə də, əməlində də qətiyyətli ol. Bugün Azərbaycanda dostlar adam öldürməyə görə yox, məsələn zabitlərə, əsgərləri zorlamağa görə yox, lom soxmağa görə yox, ailəyə pul atmağa görə adam həbs eləyirlər. Deməli bu şlyapanı tutmuşdular. Nəyə görə? Rüşvət orduda Nəcim Mədənə rüşvətdə vasitəsilə etdiyinə görə. Adamı da buraxdılar. Aydın oldu ki, sən demə, ağ qabbaq, pamıq kimi tərtəmiz imiş. Hətta bası ona bərat verdilər. Ölkə bu vəziyyətdədir. Deməli, dövlət xəbər mənə göndəriblər, haradan sansa saytdan. Dövlət təhlükəsizlik xidmətində aparılan cinayət işi üzrə müstəntiqin vəsadət əsasında 18 iyul 2023-cü ildə Bakı şəhəri Səbarov Məhkəməsinin hakimi Ülviyyə Şükürovanın qərarı ilə Niftəliyev Zahid Gülsəfəoğlu barədə həbs qəti imkan tədbiri seçilib. Məlumata görə Müdafiə Nazirliyinin məşhur sabiq əməkdaşı Şlyapa Zahid ləqəbi ilə tanınan Zahid Niftəliyev barədə 42 milyon manatdan çox zərər vurmaya dair ittiham irəli sürülüb. Belə ki, materiallara əsasən Niftəliyev Zahid Gülsəfəoğlu kredit almaq məqsədi ilə Şahinko MMC yaratmış təsərrüfat və maliyyə vəziyyəti barədə Atabank ASC-yə Atabank atıyatma olmaz. ASC-yə saxta məlumatlar təqdim edib, 2016-cı ildə 12 ay müddətinə 42 milyon 470 min 885 manat kredit alaraq təyinatı üzrə istifadə etməməklə xüsusilə külli miqdarda ziyan vurub. Götürmüş kredit üzrə yalancı sahibkarlıq yolu ilə xeyli miqdarda gəlir əldə edib. Kreditin ləğv prosesində olan Atabank ASC-yə ödənilməsi ilə bağlı məhkəmə qətnamələrini qərəzli olaraq icra etməyib. Qeyd, notluğa baxın, məhkəmənin qətnaməsini icra etməyib. Qeyd edək ki, hazırda ləğv prosesində olan bankların çoxsaylı əmanətçilərinə vəsaitlərin ödənilməsi məqsədi ilə iri həcmli kreditlərin ilkin qaytarılmasının təmin edilməsi istiqamətində dövlət orqanları tərəfindən zəruri işlər həyata keçirilir. Dostlar, 2016-cı ildə götürüb pulu mənimsəyibdir, amma özdə 12 ay müddətinə qaytarmaq şərti ilə. İndi səncə 2023-cü ildir.
bu ülkede yine deyirəm, bu aileye atmağa göre adamı ağır cezalandırırlar. Ehtiyatlı olmaq lazımdır. Hatta mesela birden çaşıb müdafiye olunmaq için Qurban Məhmədova yüzümü eləyəsiz, böhtən atarsınız, o Ramin Hacılı var idi bir kədə. Onun adı neydi? Ramin Hacılı. Hatırlayırsınız onu. Deməli bir dələduz var idi bir dəndi, Rasim Məhmədov. Hatırlayan var mı onu? Rasim Məhmədov. Deməli bu dələduzlar elə bil ki, nə bilim, metod kimi elə bunu qəbul ediblər. Hifz edirlər ki, tutulab olunacaqlar. Qurbana hücum edirlər ki, bəlkə xilas olurlar. Bunlar anlamırlar ki, mənə hücum edirlər, mənə nə bilim, təhqir edirlər, mənə söylemək, mənə böhtən atmaqla törətdiyin cinayətdən sən necə xilas ola bilərsən ki? Bu adam... Hörmətli Azərbaycan xalqı, bugün çox rahat bir şəkildə bəyan eləyəcəm bir çox faktları. Bu adam, deməli, çox sizə təqdim edib, qanınızı qaytarmaq istəmirəm. Ramin, Aysir Ərzadan əridir bu. Böyle bir kadın var Azərbaycanda, Aysir Ərzada, yansıdır, yazardı deyəsən. Onun həyat yoldaşıydı. Bilmem, boşanıblar ya, bir yerdədirlər. Bu deməli, bu adam dələduzdur. Ona atmadım, məşğuldur. Tutdurub göz aləmini, Məhəmməd Əhməd aşırdı ağzı gələn ki, bəlkə tutmayalar. Sonra bir Rasim Məhmədov var idi, yadına gəlir. Nəhəm, İctimai Nəzarət belə bir təşkilat yaratmışdı, onun da direktor idi. Bacısı o, hansı məktəbdə qəssablıq eləmişdi, neyə məktəb müəllimə ya direktor, onun üstə böyük hakim düşmüşdü. O Rasim Məhmədov da gedib durmuşdu, hansı bir torpağın nəhəm qabağında deyirdi ki, bu torpaqlar Qurban Məhmədovundu, Ramiz Mehdiyev torpaqları verib qurbanını danışırdı. Tutla basılı içəriyə, həbsi ilə Şabarın batıdı, gizoğa gitsin. Dostlar, bir şey bilirsiniz. Qurban Məhmədova istediğiniz kadar hücum edə bilirsiniz. Ama bu sizi dələduzluğunuzdan xilas edə bilməyəcək məsuliyyətdən. Dələduzluq eləmədən, hə, mənim əleyhimdə danışır, danışın. İstediğiniz kadar danışa bilirsiniz. Mən etiraz eləmirəm. Ama eğer cinayet törətmişsinizsə elə bilməyim. Arxayın olarsınız ki, elə mən qurbana şəraiti böhtən atıb xilas olacağım. Yox, belə şey mümkün deyil, qətiyyən. Həbs edəcəkdiniz ki, bu Ramin Hazırın həbs elədilər. Rasim Məhmədova həbs elədilər. Sonra o gündən bir defa mənə yazdı ki, sən işləyirsən hakimiyyətə biz deyəndə ki, sən hökumətin agentisi inanmırlar. Deyir, niyə sənə görə sən söyənlər tuturlar? Bədbaxt oğul, mən söylədiyi tuturlar. Yadım dələduzdur, Ramin Hazır dələduzdur. Atıq ona bunu pul. Rasim Məhmədov dələduzdur, bunu hamı sanıysa. Mənə görə deyil ki.